Hər vaxtınız xeyir Çınara, mən də sizi salamlayıram. Həftənin ilk iş günündə ölkə ərazisində necə hava gözlənilir? Bu haqda Milli Hidrometeorologiya Xidmətindən əldə etdiyimiz məlumatı izləyicilərin diqqətinə çatdırıram. Buyur Arzu. Qarabağ və Şərqi Zəngəzurda dəyişkən buludlava müşahidə olunacaq. Az miqdarda yağış ehtimal olunur. Şimal-şərq küləyi əsəcək. Şuşada gündüz 24, Xocalıda 28, Xocavənd və Qubadlıda 31 dərəcə isti olacaq. Ağdamda havanın temperaturu 31, Kəlbəcərdə 19, Ağdərədə 27, Xankəndində 29 dərəcəyə çatacaq. Laçın, Füzuli, Zəngilan və Cəbrayılda hava dəyişkən buludlu olacaq. Yağış ehtimal olunur. Temperatur gün ərzində 27-32 dərəcə arasında dəyişəcək. Naxçıvanda havanın temperaturu gündüz 30, Ordubadda 35, Culfa və Şərurda 34 dərəcə isti təşkil edəcək. Bu ərazilərdə arabir şimal-şərq küləyi əsəcək. Qərb bölgəsində gün ərzində yağış yağacağı ehtimal edilir. Şimal küləyi əsəcək. Gəncədə gündüz 26, Tovuzda 32, Şəmkir və Qazaxda isə 31 dərəcə isti gözlənilir. Hava proqnozuna şimal-qərb bölgəsi ilə davam edirik. Bu ərazilərdə yağış yağacaq. Zaqatalada temperatur gündüz 27, Balakəndə 34, Qaxda 28 dərəcə olacaq. Şəki, Qəbələ və Oğuzda dəyişkən buludlu hava gözlənilir. Temperatur 28-29 dərəcəni göstərəcək. Şamaxıda havanın temperaturu gündüz 31, Axsuda 33, Qobustan və İsmayılıda 29 dərəcəyə çatacaq. Rayonlarda arabir cənub-şərq küləyi əsəcək. Kürdəmir, İmişli, Şirvan və Sabirabadda dəyişkən buludlu hava gözlənilir. Gündüz saatlarında havanın temperaturu 35-36 dərəcəni göstərəcək. Göranboy, Bərdə və Tərtərdə gündüz 35-33 dərəcə isti olacaq. Bu aya ərazilərdə cənub-qərb küləyi əsəcək. Mingəçevir, Yevlax, Göyçay və Aldaşda havanın temperaturu 32 dərəcəyə çatacaq. Rayonlarda əsasən cənub-şərq küləyi qeydə alınacaq. Cənub bölgəsinin hava durumuna nəzər salaq. Lənkəran və Astarada 31, Lerik və Yardımlıda 26 dərəcə isti müşahidə ediləcək. Şimal bölgəsində dəyişkən buludlu hava gözlənilir. Quba və Qusarda temperatur 26, Xaçmaz və Siyəzəndə isə 30 dərəcəyə çatacaq. Sumqayıtda arabir şimal-şərq küləyi əsəcək, havanın temperaturu gündüz 30 dərəcə olacaq. Paytaxt Bakıda hava dəyişkən buludlu olacaq, şimal küləyi əsəcək. Gündüz saatlarında 31 dərəcə isti qeydə alınacaq. Dünyanın müxtəlif ölkələrin şəhərlərində müşahidə ediləcək hava durumunu nəzərdən keçirək. Təbrizdə gündüz 29, Ərdəbildə 26, Urmiyada 28 dərəcə isti gözlənilir. İrəvanda havanın temperaturu gündüz 29, Göyçədə 20, Zəngəzurda 22 dərəcəyə çatacaq. New Yorkda gündüz 24, Londonda 15, Pekində 34, Moskvada 25, İstanbulda isə 31 dərəcə isti müşahidə ediləcək.